بسم الله الرحمن الرحيم. Həzrət Əleyhissalam oğluna ünvanladığı naməsinə belə davam edir: Qaradil Əsqam. Yəni bu namə müxtəlif xəstəliklər üçün hədəf olan bir övlada ünvanlanmış namədir. Bəşər övladı üçün nəzərdə tutulmuş bəlalardan biri də məhz xəstəlikdir. Xəstəlik də ölüm kimi həyatın qaçılmaz və heç kəsin ondan sığortalanmadığı qanunlarındandır. Təbii ki, xəstəliklərin varlığı xüsusi məsləhət və hədəf əsasındadır. Ona görə peyğəmbərlərdən tutmuş məsum imamlara, Allah dostlarına qədər hamı müxtəlif xəstəliklərə tuş gəlmişdir. Xəstəliyi doğuran səbəblərin müxtəlifliyinə baxmayaraq, Adəm evladından heç kəs bu bəladan istisna olunmayıb. Bəzən xəstəlik günahların kəffarəsi olaraq, bəzən imtihan və bəzən də daha uca məqamların əldə edilməsi üçün insana hücum çəkir. Hədislərimiz bir gecə qızdırmalı yatmağın bir il ibadətə bərabər olduğunu vurğuluyur. Xəstəliklə imtahan olunmanın mənası isə bəndənin səbir yoxsa küfr edəcəyini yoxlamaqdır. Dini mənbələrdə buyurulur ki, Adəm evladının həyatında üç şey olmasaydı, onun təkəbbürünü, dikbaşlığını heç bir şeylə qırmaq mümkün olmazdı. Və o üç şey bunlardı: yoxsulluq, xəstəlik və ölüm. Həyatımızda bəzi xəstəliklər rahat müalicə olunsa da, bəziləri çətin müalicə olunur. Bəzi xəstəliklər isə ümumiyyətlə müalicə olunmayıb, sona qədər öz sahibindən əl çəkmir. Deyirlər, bir gün Leyli ölüm ayağındaykən anasına vəsiyyət eləyib belə deyir: Məcnuna deyərsən ki, ürək bağlayanda elə birinə bağlasın ki, sadə bir qızdırma müqabilində aciz qalmasın. Həqiqətən də insan övladı zəif və möhtac bir məxluqdur. Quran demişkən, xuliqəl insanu zəifa, yəni insan zəif olaraq yaradılıb. Həzrətin təbiri necə də gözəl və mənalıdır: Qaradil əsqam, xəstəliklərin hədəfində qərarlaşmış övlad. Allah xəstəliklərlə imtihan olunan bütün bəndələrə ilk növbədə şifa və imtihandan üzü ağ çıxmaq üçün müvəffəqiyyət inayət eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuh.